Müğənni Manaf Ağayev və Sənan Hüseynov 15 sutka həbs edilib. Xəbər veririk ki, bununla bağlı Yasamal rayon məhkəməsi qərar çıxarıb. Qeyd edək ki, ötən gün sosial şəbəkələrdə müğənni Manaf Ağayevin işğaldan azad edilmiş ərazilərə səfər etməsini əks etdirən görüntülər yayılmışdı. Daha sonra Bakı şəhər ərazisində Manaf Ağayev və onun yanındakı vətəndaş Sənan Hüseynov polis idarəsinə dəvət olunublar. Aparılan araşdırmalar nəticəsində məlum olub ki, onlar işğaldan azad olunmuş ərazilərə qanunsuz yolla daxil olublar. Bununla bağlı onların izahatları alınıb, həmin şəxslər saxlanılıb. Öpürəm, Allah bizə qismət eləsin. Təmiz gedək ofis, onunla özünü məşrat eləyək. İndi yəqin ki, gedəcəyib tezliklə. Öpürəm. Öpürəm, ofis olun. Həqiqətən.